صل على محمد وآل محمد. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين. آلاف التحيات والسلام على رسولنا وحبيبنا وحبيب إله العالمين الذي سمي في السماء بأحمد وفي الأرضين بأبي القاسم المصطفى محمد. صلى الله عليه وآله وسلم وعلى علي أمير المؤمنين وعلى فاطمة الزهراء سيدة نساء العالمين وعلى الحسن والحسين سيدي شباب أهل الجنة وعلى علي بن الحسين وعلى محمد بن علي وعلى جعفر بن محمد وعلى موسى بن جعفر وعلى علي بن موسى وعلى محمد بن علي وعلى علي بن محمد وعلى الحسن بن علي العسكري وعلى المهدي المنتظر صاحب الزمان. عجل الله تعالى فرجه الشريف واللعن الدائم على أعدائهم أجمعين من الآن إلى يوم الدين. أما بعد، عباد الله، أوصيكم ونفسي بتقوى الله وإدامة التفكر ونظم أمركم. بسم الله الرحمن الرحيم. إنا أعطيناك الكوثر فصل لربك وانحر إن شانيك هو الأبتر. صدق الله العلي العظيم. Allah bendeleri evvel özümüz, sonra siz əzizlər ilahi təqvaya, ilahi nizam, intizama Allah bəyənən şəkildə düşünüb, Allah bəyənən şəkildə əməl etməyə, yaşamağa dəvət və vəsiyyət edirəm. Allah bizi təqvalı bəndələrdən qərar versin. Yadınızda olsa, neçə həftədir ki, Mövlamız, Sərvərimiz, həyatın varlıq səbəbi İmam-ı Zaman əleyhissalam haqqında mövzunu davam edirik. Bugün də inşallah bir 10 dəqiqə bəhs eləyək, görək Allah tövfiq verəcək, hara qədər gedə biləcəyik. Mütəal Allah Quran-ı Kerimdə Ənkabut surəsinin 2-ci ayəsində buyurur: Əuzu billah. Əhəsibən nasu ən yutraku və hum la yuftanun. İnsanlar hesab eləyirlər öz başınadırlar. Hələ imtahan olunmayıblar. İmtahan olunmamış və deyirlər biz iman gətirmişik. İmtahan olunmamış, iman gətirmişik demək hələ tezdir. Elə bilər öz başınadırlar, hələ imtahan olunmayıb və imtahan olunmamış deyirlər, iman gətirmişik. Seyyid Haşim Əl-Bəhrani, Allah rəhmət edəsin, Əl-Bürhan təfsirimiz var, bizim təfsirlərin içərisində bir qəşəng təfsirdir. Əl-Bürhanda yazır Muammar ibn Xəllatdan. Muammar ibn Xəllat deyir, İmam Rıza əleyhissalamdan soruşdum, bu imtahan nədir? Nəhcüvəqdə əleyhissalam bunu bəhs edib, bunu bir dəfə demişəm, bu indi İmam Rıza əleyhissalam Gülüstanından deyirəm. İbn Xəllat deyir, İmam Rıza əleyhissalamdan soruşdum, bu imtahan nədir? Allah Teala buyurur, hələ imtahan olunmamış, necə deyə bilərsiniz, iman gətirmişik? İmam buyurdu, bu imtahan elə bir imtahandır. Qızılı əridib içindəki əlavələri necə çıxardarlar? İnsanların da imanının ixlasını da bəla ilə Allah imtihan eləyər. Bəla sözünün mənası bəlva, qızılı oda atıb, ərid və içindəki başqa metalları çıxardıb, qızılın təmizini çıxartmağa bəlva deyərlər. Allah bəla göndərəndə insanın ixlasını, xalisliyini yoxlayar. İnsanlar niyə imtihan olunsun axı? İmam-ı Zaman əleyhissalamın keçən dəfə dedim, qeybidə olması neçə cəhəti var. Biri də insanların imtihan olması. Niyə imtihan olunsun? Əmirül-Möminin Sıram 192-ci xütbədə Nəhcüvəqədə buyurur: Və lakinnəllaha yəxtəbiru ibadəhu bi-ənva'i şədadid. Ancaq lakin Allah Teala öz bəndələrin şiddətli növ və növ bəlalarla imtihan eləyər. Və yətəabbaduhum bi-ənva'il məcahid. Çətinliklərlə ibadət tələb edir. Yay günündə oruc istəyər, qış günündə dəstəmaz istəyər. Və yəbtəlihim biqurubil məkarib. Müxtəlif xoşa gəlməyən şeylərlə imtihan eləyər. Niyə görə? İxracən littəkabburi min qulubihim. Allah bəndələrinin qəlbindən təkəbbürü çıxartmaqdan ötürü. Salar bəlaya ki, desin, mən heç kiməm, öz heç kimliyimi başa düşəm. Və iskanən littədalluli fi nüfusihim. Və insanların nəfslərində olan o zəlzələli halı sakin eləmək, bəndiyə aramlıq verməkdən ötürü.
وَلِيَجْعَلَ ذَٰلِكَ أَبْوَابًا فُتُحًا إِلَى فَضْلِهِ وَأَسْبَابًا ذُلُلًا لِعَفِّهِ. Allah bu imtihanların vasitəsilə öz fəzilətinə qapılar açar və əffinə səbəblər yaradar. Bəla gələndə təkəbbürü məhv eləyər. Çünki insan başa düşər ki, hər şey mənim əlimdə deyil. Yaxşı, Əli əleyhissalam buyurub, bunu oxuyum inşallah, gəlirəm o mövzumuza ki, adı qoymuşuq Həzrəti Mövla barəsində. İnnəmə bəd'u vuqu'il fitən əhvaun tuttəbə və əhkamun tubtədə. İnsan nəfsə uyanda yeni bidətlər çıxar ortaya və imtihanlara səbəb olar. Və yətəvəllə aleyhə ricalən alə qeyri dinillah. İnsan bəşər ki, nəfsinə uydu, cəmiyyət, Allahın buyurduqlarını yox, nəfsə itaət elədi, onların başlarının üstünə dinsizlər gələr. Diqqət edin, Allahın Rəsulü Əli əleyhissalamı buyurur, ya Əli, yalnız möminlərin əmiri sənsən. Halbuki, Şamda Muaviyə əmirül-mominin deyirlər. Bu gündə Muaviyyəni əmirül-mominin bilənlər var, dedilər. Trimmah dedi, gəlir amma imamın haqqındadır, İmam Zaman salam söhbətidir. Amma bunları giriş kimi verirəm. Trimmah Əli əleyhissalamın yaxın dostlarındandır. Kərbəlaya da çatmaq istədi, çata bilmədi. Əli əleyhissalam daim Muaviyyəyə məktub göndərəndə bu zirət kişi ilə göndərərdi. Bir dəfə saraya girdi, dedi ki, bax mənim qoşunuma Muaviyyə. Üzr istəyirəm, Muaviyyə dedi, Trimmah, bax mənim qoşunuma, ged mənim bu qoşumun əzəmətindən ağva xəbər ver. Dedi, mənim ağamın bir dənə xorozu var, onun sinədanı o qədər böyüdü, sənin bu əsirliyi tək-bətək udacaq. Dedi, kimdir o? Dedi, Malikəşlər. Hamısına bir dənə ağamın yanındakı Malikəşlər bəsdir. Əlhəmdülillah, Allah bizi elə etibarlı kişilərdən qərar versin. Trimmah dedi, Muaviyyəyə girdi saraya, dedi, əmirül-momin deyir. Nə haqla Muaviyyə əmirül-mominin deyirsiniz? Allah ya Peyğəmbər buyurub, Muaviyyə əmirül-momin deyil. Ağız imtihanların səbəbinin əsası Allahın əmr etmədiyi rəhbərə bağlanmaqdır. Baxın, imtihanın böyüyünə bax. Allah rəhbər təyin edib Qədirxumda, bugün üstünü örtməyə çalışırlar. Bugünə qədər Muaviyyə balaları var, həyasız insanlar çıxırlar efirlərdə, debatlarda, nəfsinə uyub. Əhl-i Beyt xətti bir dənə yeganə xətti ki, insanı tohidə salamat çatdırar. Özlərindən güya abırsızcasına yeni bidətlər çıxardırlar. Bu rəhbərə, Allah deməyən rəhbərə necə bağlanırsınız? Axı, mənəvi rəhbərə bağlanmaq bir əsas üzərində olmalıdır. Baxın, biz niyə Əhl-i Beytə bağlıyıq? Biz niyə İmam-ı Zaman gözləyirik? Niyə bağlanmalıyıq bu məsumlara? Bu bağlılıq vasitəsi ilə onlar cənnətə getsə, kimə ki bağlanırsan ilahi rəhbərə, o səni cənnətə aparsa, o doğrudur, ona bağlanmaq. Bir də aparmasa demək sənin bağlandığın şəxs səhvdir. Əlhamdülillah Rabbil aləmin ki, bizim yolumuz Əhl-i Beyt yolu cənnət yolu. Fərz eləyək, maazallah. Bu bağlılıq bizi cəhənnəmə götürsə, Allah Teala bizdən soruşsa, niyə Əli əleyhissalama bağlanmışdın? Nə dəlil gətirərsən? Soruşur, Muaviyyəyə niyə bağlanırsan? Quranda mən demişdim, bəyək Trimmahın sözünü deyiləm. Peyğəmbər deyil Muaviyyəyə bağlan. Peyğəmbər lənət oxumuşdu Əbu Süfyana, Muaviyyəyə, Yezidə lənətlənmiş, nəsil adlandırmışdı. Nə əsasla Peyğəmbərin yerində kimləri rəhbər götürdün özüə? Dəlil gətir. Amma bugün Əhl-i Beytə bağlanan Allah soruşsa, niyə Əli və övladı Əliyə bağlandın? Deyəcəm Allah, sən Şura surəsi 23-cü ayda buyurubsan, Qul la əsəlukum aleyhi əcrən illəl məvəddətə fil qurba. Deyibsən Allah, Peyğəmbər sənin o zəhmətin müqabilində mən qurbama, mənə yaxın olanlara məvəddətdən başqa bir şey istəmirəm. Məvəddət demişəm, əməli məhəbbətdir. Sözdə yox, qəlbdə yox, əməldə göstərirəm sevgini. Mən ona görə bağlandım, sən demişdin, bağlandım. O günlər debatda, o Fazıl qardaşla debatda həyasızcasına Yahudi köləsi olan Elşad Miri
Deyir orada qurban, qurbətən iləllah deməkdir. O qədər cəmaatı çaşdılar. Allah Quran-ı Kərimində buyurur, gözləyin sizi Allahla aldatmasınlar. Şeytan da çıxır Allahdan danışır və dindən məlumat olmayan, marifsiz insanlar deyirlər ki, bu yaxşı deyil. Bunun dediyi din sərfəli dindir, qadın başı açıq gəzə bilər, insan namazı istədiyi kimi qıla bilər, dəst namazı istədiyi kimi qıla bilər, həc də vacib deyil. Bu istədiyi kimi hərəkət edir, ona görə Allahla aldadır. Baxın, axı niyə görə bağlandın Əhl-i Beytə? Deyəcəm, Allah Teala buyurur, Əti'ullah və Əti'ur Rasul, sən dedin və ulil əmri minkum. Sən dedin Allaha, Peyğəmbərə və Əhl-i Beytə itaət eləyin. Mənim Peyğəmbərim mənə buyurdu, istiqləyin hədisi, Quran və Əhl-i Beyti tapşırdı. Mənim Peyğəmbərim mənə buyurdu, mənim Əhl-i Beytim Nuhun gəmisinə bənzəyir, ona minən nicat tapar, onu tərk eləyən qərq olar. Mənim Peyğəmbərim dedi, Əli haqlandı, haqq Əli iləndir. Bu dəlillər var əlimdə. Gərək mən indidən dəlil hazırlayam. Niyə Muaviyə bağlandın və yaxud Dobrlərə bağlandın? Niyə Əliyə bağlandın? Axı Peyğəmbər kimin barəsində tapşırıb? Allah kimin barəsində ayə göndərib? Əli əleyhissalam buyurur ki, Allah buyurduğu şəxslər araya girən kimi yol düzəl. Allahla bəndə arasında Allah buyurduğu şəxsləri təqib edəndə düzəlir. Elə ki Allah buyurmadığı şəxsləri, qondarmaları bəndəyinin Allahın arasına saldın, o deyirlər ki vasitə düzdür, onda niyə bilmirəm xəlifə qəbul edirlər. Onda artıq bəlalar çoxalır, fitnələr çoxalır. Necə ki İslam dünyasının parçalanmasına səbəb də budur. Bu bəlalardan qurtuluş üçün imamətə bağlanmaq lazımdır. Allahın, niyə müsəlman bu günlər bir-birinin ətini yeyir? Çünki Allahın təyinlədiyi rəhbər qalıb bir tərəfdə, özlərindən rəhbərlər düzəldilər. Onda İslam dünyası vəhdət təşkil olacaq, onda Allahın təyinlədiyi höccət, İmam-ı Zaman əleyhissalamın arxasıyla gedəcəklər. Məzhəblər, məzhəb söhbəti çıxacaq aradan. Nə qədər məzhəblər çoxaldıqca bəlalar da çoxalacaq. Axı niyə insan bugün insan öz adamına silah çəkir? Adı müsəlman qoyub, Allahu Ekber deyib baş kəsir. Yahudi ilə işi yoxdur, Xristiyanla işi yoxdur, ancaq müsəlman öldürür. Əli deyən kimi başlayır öldürür, baş kəsir. Niyə? İntiharlar niyə çoxalıb? Halbuki dində birbaşa intihar çətindir. Haram düzdürsən, cəhənnəm əhli olur insan. Oğul anasını işgəncə ilə öldürür, atasını öldürür, kişi xanımın nikah cihadını aparır. Çünki ağıl dayanıb. Yuxarıda Allah təyin eləməyən rəhbərə itaət var. O nə desə odur. Halbuki ilahi rəhbərlər buyurur, bizim adımıza deyilənlər belə Qurana uyğun gəlməsə, vur divara düşsün yerə. Yəni düşün, bəs sən nə haqla bombanı beluya bağlayıb girirsən cəmaatın içinə, cəmaatı məhv eləyirsən? Hansı haqla? Çünki başının üstündə haqq olan imamı tanımırsan. Baxaq bugün İmam-ı Zaman əleyhissalamın tapşırığı ilə bugün ölkəmizdə bir bəlada formalaşıb, bunu deyirəm, qurtarıram sözümü. Bugün İmam-ı Zaman əleyhissalamın tapşırığı ilə bəzi fəqihlərə təqlid olunur. Şiə aləmi, bunu cürətlə deyirəm. İmam-ı Zaman əleyhissalamın zuhurun kiçik qeybətində 4 dənə naib olub, ondan sonra böyük qeybətdən sonra ağanın öz hədisinə əsasən fərcu ilə ruvvati əhadisinə demir hədislərimizə deyir, hədislərimizi rivayət eləyənlərə, yəni fəqihlərə təqlid edin. Bugün yeni bir model Şiə əqidəsinə hücumun biri də təqlid əleyhinə hücumdur. Mən bir dəfə bunun barəsində danışmışam. Müştəhidə təqlid olmaz. Təqlid qardaş göstərişlərə əməlləməkdir. Hər bir sahənin, izah eləmişəm da təkrar eləmirəm, mütəxəssisinin göstərişlərinə əməlləməkdir. Bugün müştəhidi sal səhnədən denən qutardım, mən özüm hədisləri oxuyub sarı tapacam. Və bu bilməyənlər neyəsən, sən bildin, alimsən bildin. Bu bilməyənlər kimdən öyrənsin? Deyəcək, gəlsin məndən öyrənsin. Yaxşı, onda sənə təqlid eləyənə qədər, onda qoyuladı, səndən çox bilən müştəhidə təqlid edin də. O mən ona əstəğfirullah, Allah demirəm, Peyğəmbər demirəm, imam deyirəm, demirəm, ona mütəxəssis kimi müraciət edirəm, mənim vəzifələrimi bildirir. Bəli, bu günləri
Qur'ana və hədisə və ağla zid fətva verə bilməz mərcə. Müştehid tarix boyu görülməyib, əgər etsə o dəqiqə müştehidliyi batıl olar. Bunlar Quran, hədis əsasında fətva verirlər. Yəni ilahi rəhbər İmam-ı Zaman əleyhissalam bu müctehidliyin sərhədlərin cızıb, deyib ki, nəfsinə hakim olan kim? Müştehidliyin sərhəddini də İmam-ı Zaman əleyhissalam cızıb. Zaman bir şiə müctehidi müdafiədən başqa heç vaxt hücum fətvası verməyib. Hər zaman işid bir neçə il bundan o hücum edir, dedi müdafiə. Hücum yox, müdafiə. Yəni bir dənə insanın nahaq qanını axıtmaq, səbəb olmaq, o qan qalır onun boynunda. Müştehidlər olub öz hüquqlarından keçiblər, deyiblər mən İmam-ı Zamana Allaha cavab verənbərəm, qana bais olsan. Bugün sən necə hökm verirsən, get filan yerdə döyüş, insan başı kəs, öldür, bir adamı məhkəmə eləməmiş ölüm hökmün verirsən. Və nəhayət əzizlərim, amma baxın nə qədər əqidələr var ki, şeyx dedi özü partlat, cənnətə gedəcəksən, baş üstə. Axı belə din olarmı? Bəlalar bax buradan başlanır. Dünyada insana təriqət havasından daha təsirli hava yoxdur, vurmaq olmaz. Din insanların zəif və həssas yeridir. Zaman boyu bu nöqtədən şeytan və şeytan xisləti insanlar suyu istifadə ediblər. Kəm min müstədrəcin bil-ihsan eləyhi və məğrurin bis-sətri aleyh və məftunin bi husnil qavli fih və məbtələ Tələllahu subhanallah əhədən bimitlil mələ. Nəhcü Bəğədə Hikmət 259-dadır. Çox pisliklər, bunu oxuyun bəsli, çox pisliklər yaxşılıqlarla qapanıb. Bir dənə çıxır deyir la ilahə illallah, altında o qədər pisliklər yatır. Bir dənə çıxır deyir ilahiyyatçıyam mən, daha təzə dəyişib adını Erşad Miri, ilahiyyatçı deyəndə gördü ki, başqa cür görsənir, dinşünas, yəni bu din axtarandır. Çıxıb la ilahə illallah sözünün arxasında o qədər pisliklər sırıyır, cəmaatın qəlbinə şübhələr atır və eləcə də bugün başqa məzhəblər. Çox pisliklər yaxşılıqlarla qapanıb, çox fitnələr gözəl sözlərlə örtülüb, Allah bundan böyük imtihan qərar verməyib, danışıq gözəldir, amma diqqət edəndə görürsən fitnə fəsaddır. Əmirül-Mömin Salamın 259-cu hikmətdir. Əla fəl-həzər min taati sadatikum və kubaraikum əllədinə təkəbbəru ən həsəbihim və tərəffəu fəvqə nəsəbihim və cahədullah əla ma sənəbihim. Həzrət buyurur ki, ehtiyatlı olun, bugün başının üstündə duran böyüklərinizdən nə mənada olar ki, təkəbbür əhlidirlər və öz tutduqları mövqeydən yuxarı çıxış eləyirlər və Allahın yolunun əleyhinə çalışırlar, onlardan diqqətli olun, ehtiyatlı olun, fitnənin kökü qəlbdə göyərir. Həd surəsi 53-cü ayə buna işarə, daha oxumuram ayəni, gəldi vaxt məni qovdu, burada saxlayıram, nəticəsini inşallah gələn cümədə alaraq bu söhbətimizin, amma qardaşlarım, ümumiyyətlə nəticə olaraq bunu deyirik. Biz ona görə Əhl-i Beyt əleyhissalamın arxasıca gedirik, ona görə İmam-ı Zaman əleyhissalam gözləyirik. Onlar bizim nə atamızdır, nə əmmimizdir, nə dayımızdır, qohumluq əlaqələr yoxdur. Sadəcə şiənin ideologiyası budur, Allah təyin edən rəhbərin dalıcı. Qeyriləri isə hər kəs gəldi. Məsələn, deyirlər dənizdən dədəm çıxsa yiyərəm, o qeyri əhl-i beyt davamsızı. Yeməyinə diqqət eləmədiyi kimi, ilahi rəhbəri təyin edəndə də deyirlər, ulil əmr elə kim olsa biz ona itaət edəcəyik. Bilmirəm, amma ulil əmrə itaət vacibdirsə, niyə Bəşər Əsədi qovdular, çıxartdılar ölkədən? Əgər rəhbər elə kim oldu, ona itaət eləməlisən, Muaviyyədə oldu, Yeziddə oldu, fərqi yoxdur. Hələ mən bir dənə tarixə qayıtsam deyərəm, Allah nəsib edəsin, Bəqi qəbristanlığına gedəsiz. Bəqi qəbristanlığında müsəlmanların qəbristanlığı qurtaranda Yahudilərin qəbristanlığı olub keçmişdə. Müsəlmanlar yığışdılar. O şurə ilə Osmanlı xilafətə seçən müsəlmanlar qılıncdan keçirdilər. Ulil əmirlərin, indi xəlifə deyirlər, həmin müsəlmanları öldürdülər, doğradılar, qoymadılar da müsəlman qəbristanlığına bastırmağa, apardılar, Yahudi qəbristanlığında bastırdılar. Sonra onu təhqir olunmamaq üçün müsəlman qəbristanlığından Yahudi qəbristanlığının arasını açdılar
İnşallah bir dəfə kim getsə mənə göstərərəm. İndi onun qəbrini də uçurdular. Axı sizin məntiqiniz nə gülünc məntiqdir. Məsələn, sürətlə deyirəm burada, Şiə deyir Əli əleyhissalam mənim əmirimdir. Çünki Allah təyin edib. Şiə Allah təyin eləməyən imamı qəbul eləmir. Və onun diri vaxtı da baş əyib qarşısında, imam şəhid olandan da sonra gedir onun qəbrinin də qarşısında böyüyünə hörmət edir. Sən diri vaxtı özünü öldürürsən, öldürəndən də sonra gelirsən qəbrinə də hörmətsiz eləyirsən. Sonra deyirsən xəlifədir. Və sənin hansı məntiqə mən inanım, bu gülüncdür. Yalnız və yalnız Allah təyin eləyən rəhbərdən ayrı düşmək səbəbi nədir? Allah bizi inşallah İmam-ı Zamanın zuhuru ilə gözlərimizi, qəlblərimizi nurlandırsın. Allah'ın öyle İzzət Cəlal hörmətinə Allah bizi kim istəmir istəməsin, Əhl-i Beytdən ayrı salmasın. Allah aqibətimizi xeyr eləsin. Dünyada Peyğəmbər və Əhl-i Beytinin, öz beytinin ziyarətini mərifətlə nəsib eləsin. Ahirətdə şəfaətini əlimizdən almasın. Mömininin sıxıntısını asanlığına əvəz eləsin. Aqibətimizi xeyr eləsin. Bacarıb istəyə bilmədiyimiz xeyirləri hər birimizə, möminlərə nəsib eləsin. Bismillahirrahmanirrahim. Qul huvallahu ahad, Allahu s-səməd, ləm yəlid və ləm yulad və ləm yekun lehu kufuven ahad. Sadaqallahul aliyyul azim.